Elnur Əliyev Qubanın Qəcərzeyid kəndində yaşayır. 9 yaşlı balaca qarmonda sərbəst şəkildə ifası ilə diqqəti cəlb edir. Ən maraqlısı isə odur ki, onun heç bir musiqi təhsili yoxdur. Dediyinə görə 5 yaşı olarkən onda qarmon çalmaq həvəsi yaranıb. Televizorda məşhur qarmon ifaçılarını izləməklə məşqlərə başlayır. Yorulmadan məşqlərə ara verməyən balaca Elnur hazırda qarmonda sərbəst şəkildə müxtəlif mahnılar ifa edir. İndi Elnur Əliyevin bir arzusu var, musiqi təhsil almaq və peşəkar qarmon ustası olmaq. Bu sahədəki idealı isə Zakir Mirzəyevdir. Səkkiz yaşlı balaca qarmonçunun istedadından artıq kənd klubunun rəhbərliyi də xəbərdardır. Kəndin klub müdürü Qudret Əliyarov bugündən başlayaraq Elnuru tədbirlərə cəlb edəcəyinə söz verir.